on me, but now the tables turn. I don't fuck with you, like when you gonna learn? They try to show me fake love, but that's that type of shit that make me swerve, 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 swerve. Yeah, that's that type of shit that make me swerve, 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 swerve. Yeah, that's that type of shit that make me swerve on them. I hit that curve on them, yeah. They was chirping, so I went and flipped that bird on them straight up to their face. Why you tryna play? I don't got the time, bro, you fine, but you fake. Yeah, I had to keep it moving, I'm on some new shit. You keep on talking about the old days, girl, you a nuisance. I roll up stuntin' with my homies, you bitches know me. They talking to me like they friendly, but they so phony, yeah, they so phony. Böyle bir ifade var, deyir, ağıl da mənimdi, bu ürək də mənimdi, qəlbimdə döyünən o ürək. Amma hərdən birinə söz keçirə bilirəm, birinə yox. Sizcə hansına söz keçirə bilmirəm? Bu artıq bir sual olsun. Fikirləşin, verişin sonuna qədər. Onların sözü necə tutarlı olacaq və sözünü keçirə biləcəyimi? Yəni illərin aparıcısına. Bəlkə də bir balaca söz söhbəti olacaq. Bugünkü verişimiz çox maraq doğuran bir efir olacaq. Və DJ AIDS başladı. Və bugün gecəsi maraq doğuran bir gecə olacaq. Və ailəmizin televiziyası, Xəzər televiziyasında 5-də 5. Yenə də həminki vaxt başlayır 19:00-da. İndi yaş həddi necə olacaq? Bunu artıq sabahsı reytinglərdən biləcəyik. Və biləcəyik ki, bizə hansı yaş həddi? 17-18 ümumiyyətli rap-ə indi Azərbaycanda hansı gənc nəsil mənə gələr qulağa asır? El gələndə özlərindən də soruşacağım. Deyirəm, əziz dostlar, bir giriş edək və dəvət edək. Elşad Xoseyni. Hoş gəlmişsən Elşad, mikrofonu götür. Minnətdarım, yaxşıdır. Bilinmədi, keyfim yaxşıdır. Yaxşıdır, yox. Hərəkət edə-edə, rəqs edə-edə gəldim. Bəli, artıq hərəkət eləmək olar. Açıq sinə ilə nəfəs almaq olar. Yəni, bir qədər... Amma yenə məsafə lazımdır. Mütləq, mütləq. 2 metrə. 2 metrə. Neçə ildir görüşmürük biz? Bir dəfə olmuşdunuz. Amma vaxt uçur sizə deyim. Valla. Amma heç də dəyişməmsən, Elşad. Elə həminki Elşadsan. Gözü yumu basırsan, 10 il yoxdur. Gözü elə bir dünən olub, amma ki... Nə bilim. Bu il artıq 20 ildir ki sənətdəyəm. Maşallah. Bu münasibətlə Moskvada, Kremlində... Nəsə, digər qonağımızı dəvət edək. Erci gəlir, dostlar, alqışlarınızla. Xoş gəlmişsiniz, görüşmək olmayacaq. Belə uzaqdan. Siz necəsiz, nə var, nə yox? Çox sağ olun, siz necəsiz? Yaxşı olasınız. Var mikrofon orada? Var mikrofon, təbii ki. Digər yenə qonağımızı dəvət edək. Nadir gəlir, dostlar. Xoş gəlmişsiniz, Nadir, siz də. Kefiniz necədir? Şükür Allah. Hamı necə, biz də elə karantin yaşayırıq. Narahat. Hamı necə? Siz də elə. Digər qonağımızı dəvət edək. Maşallah, çoxdur qonaqlarımız. Şehri gəlir, dostlar. Siz də xoş gəlmişsiniz. Xoş gördük, xoş gördük. Siz necəsiz? Mən də yaxşıyam, çox şükür, əlayam. Bütün qonaqlarımızda, hamısı dostlarımızdır, kollegalarımızda, hamısında salamlayıram. Bir qonağımız da var, onu da dəvət edək. Sonra qəşən sözümüz, söhbətimiz olacaq sizi iləyən. Əsilxan gəlir, dostlar. Gəlmişsiniz. Axırda dəvət etdim, amma məncə yerin... Nə düşdü? Əvvəlliyi, nə də axırı yoxdur. Yol böyüyündü, ona görə... Axıra qaldı, amma tökçiyindir.
Siz necəsiniz, nə var, nə yox? Sağ olun, yaxşıyıq, hər şey qaydasındadır. Burada da hər şey qaydasında görünür. Söhbət çıxıb ki, efirdə bizə imkan vermirlər. Hip-hop mədəniyyətinin, indi küçə mədəniyyəti olsa belə, yəni orada sırf o küçə mədəniyyəti sözünə ilişmək lazımdır və yaşlı nəsil, məsəl üçün, onu bir təhər təsəffür edirdi. Elə götürək mənim öz valideynlərimi, Kutaro Cuppa Cupu, Zöndüro Duppa Dupu, yəni belə qəbul olunurdu. Ancaq get-gedə sözlərin, mətnlərin mənasını yəni, gördükdə, logikasını gördükdə mənə elə gəlir ki, yaşlı nəsildə artıq bunu qəbul eləməyə başladı. Sadəcə efirlərdə bir qədər başqa vəziyyət idi, nəyə görə? Çünki nədənsə üzdə olan rapperlərin 80% müəyyən şuluqluqlar eləyirdilər. Ona görə onlar efirə sarmırlar. Mənə elə gəlir ki, ona görə müəyyən insanlar qorxurdu efirdən, yəni birbaşa efirdən. Amma sözün açığı, belə bir insan yoxdur tele aləmdə ki, o tanımasın, şəxsən bilməsin ki, məsəl üçün mən və ya digərləri, yəni kim nəyə qadirdir, kim nə deyə bilər, kim nə deyə bilməz, yerini bilir, bilmir. Aydındır, elə sualı Əsilxana verim. Bəli. Niyə imkan vermirlər? İmkan əvvəl vermirdilər. Hal-hazır ki, vəziyyət artıq o deyil. Bugünkü vəziyyət çox gözəldir və burada olmağa görə və bu belə sənəkarlarla bir yerdə olduğuma bugünkü günə görə çox sağ olun. Yəni. Mən deyərdim, daha çox yəqin efirə çıxa bilməyən insanlar bunu deyir. Sadəcə olaraq yəqin onların dəvətində bir səbəb yoxdur. Və bunu belə adlandırırlar ki, rəpə maneçilik törədirlər. Şükür Allah, bugünkü gündə yəni bütün efirlərə gedirik, qonaq oluruq, çox gözəllə qarşılayırlar. Yəni, aparıcılar da artıq hiss olunur ki, sənətdən yəni, xəbərləri var. Yəni, suallarından hiss edirsən ki, bu sadəcə səni efir xətinə çağırmayıb. Yəni, sənətin ona maraqlıdır, xəbər alıb, yəni, verilişdən qabaq. Və bu çox gözəl qarşılanır. Yəni, biz tərəfdən, biz çox sevinirik ki, vəziyyət bələdir. Əlavə eləmək istəyirəm ki, biraz belə yekəxana çıxmasın deyən, hətta bəzi efirləri artıq seçmək məcburiyyətində oluruq ki, gedək, getməyək. Yəni, o dərəcədə ola bilər ki, təkliflər. Ancaq müəyyən vaxtda da, yəni insanın müəyyən vaxtda gündəmdə olur, hər hansı bir problemlə bağlı və ya hər hansı bir nə ilə bağlı. Ancaq doğrudan da götür-qo eləmək lazımdır, hara getmək lazımdır. Soruşanda da belə biraz yekəxana kimi çıxır, amma yenə də da belə yaxın kimi soruşursan ki, kimlər olacaq, biləsən də kimlər olacaq. Bu o demək deyil ki, konserti mən bağlayacağım və ya konserti mən açacağım. Sadəcə formata uyğun olmaq üçün. Amma gəlib oturursan verilişə və görürsən ki, bu o deyil. Bağışda məni... Ümumiyyətlə lazım olmayan insanlarla birgəsən, ona görə biraz adam diskomfort hiss edir. Efirə çıxmağa maniyyət törədirlər deyəndə ki, yəqin ki, hər sənətçinin, hər rap sənətçisinin özündən asılı olan bir şeydir ki, efirlik hansısa bir layihələr hazırlayır. Efirə uyğun. Efirə uyğun və qulağa uyğun, göz zövqünə uyğun ki, onun hansısa bir efirin bir etiketi vardır. O efir etiketinə uyğun etikası var. Həmən etikaya uyğun da insanlar yəqin ki, dəvət olunurlar. O ki, qaldı, belə bir termin var rapdə. Hal-hazırda mən əminəm ki, yəni, axsaqqallarımız da belə deyim, ona razılıq verərlər ki, underground söhbəti artıq demək olar yoxdur. Yəni, o eradan keçmiş. Yox, var. Var yoxsa? Mən sizi inandırım ki, underground, hər bir özünə underground ifaçı deyən insan mainstream-ə tərəf gedib, qaçmaq istəyir. Kimdən alınmır deyir underground? Buyur. Underground olmalı ki, mainstream olsun. Underground onun üçün lazımdır ki, mainstream adamlar gəlsin. Anlar, üzr istəyirəm. Yəni, bizə tamaşaçılar baxır, nəzərə alaraq ki, indi bizə baxanların çoxusu bu sözləri bilmir. Yəni, biz öz terminlərimizlə danışırıq. Yəni, bu, necə deyərlər, pakazuxa deyil, yəni ki, underground, onlar deyil. Sadəcə olaraq, underground, yəni ki, yeraltı, yəni ki, efirdən, cəmaatdan, yəni üzdə olmaqdan uzaq, sənətlə məşğuldurlar, sırf sənətlə. Olaraq qalsa, perixotda da, metroda da deyəcəklər, yəni yarış keçirəcəklər, yəni belə də, amma necə deyərlər, hər soldat general olmaq istəyir və hər underground mainstream olmaq istəyir. Məncədə. Elşad Nazimoğlu. Məncədə. Elşad, elə bir gözəl ifa sizdən eşitək, bir gözəl rap olsun. Çoxdandı yoxam nəsə az rap, naz tarazdı, azdı, azdı, hər şey bizə azdı.
yoksa çetin ola benim an. Ya Karabağ ya ölüm, başka yolu yok artık. Yolu yok artık. Ya Karabağ ya ölüm, başka yolu yok artık. Yolu yok artık. Açılıptı sandık, dökülüptü bambık. Kimler ise yad edip bir anlık andık. Zaman o zaman değil, yakşı insanlar çoktan ölüp tüketi. Onda sert ezen kapımızı. Sağ olun. Salto gələn dəfə olar. O vaxtlar Tarkan Azərbaycana ilk dəfə gələndə stadionda möhtəşəm bir tamaşaçıları mən gördüm. Bu yaxınlarda da mən gördüm kəllə-kəllə deyişmədə o qədər tamaşaçılar var idi maşallah. Demə repə tələbat daha çox alıb. Sizin vaxtınızda da elə idi Elşad. Sözün açığı çox böyük kütlə var bugün. Necə deyərlər belə. Nədənsə qıraqdan bizim müsahibələrimizi izləyənlər, yəni ümumiyyətlə söhbətimizi dinləyənlər bəzi məqamlarda irad tuturlar ki, yer pərəstliyə edirik, dost pərəstliyə edirik. Ancaq doğrudan da bu kəllə-kəllə proyekti, yəni dostumuz tərəfindən hazırlanıb, təqdim olunub. Neçə vaxt da artıq bu iş üzərində güclü müzakirələr, işlər gedirdi və çox yaxşı ki, bu alındı. Hətta bir neçə sezon olacaq. Çox yaxşıdır. Yəni, ümumiyyətlə, hip-hopu Azərbaycanda yeni bir zirvəyə qaldırmaq üçün çox yaxşıdır. Ağıl gələr başa, dəyən də başdaşa. Nə tökər məndə aşa, onla da qarşılaşa. Nəfs aşar, daşa, haldama qaş daşa. Ömrünü qoş. Ne döker bende aşa, onla da karşılaşar. Nefs aşar daşar, aldanma karşılaşar. Ömrünü 40 ya da 100 yaşa, düz yaşa. Kelle kelleye, kelle kelleye, kelle kelleye, kelle kelleye, kelle kelleye, kelle kelleye. Başqa çox şeylər. Yox, qapalı şəkildə dəyişmələr olur da. Bir də bir şey deyim. Yəni sizin vaxtı oldu Anar, sonra Hüseyn Dərya. Rəhmətli Anar, rəhmətli Hüseyn Dərya, rəhmətli Elşad. Allah can sağlığı versin Elşad Xose. Allah səni qorusun. Mən dedim da olmayacaq. Bitdi. Amma maşallah. İndiki kütlə biz də məsələn Xosun fanatı. Var mikrofon, o mikrofon sənə. Ehtiyac yoxdur o. Xos mikrofonu verməyə bir hər bir rəperin. Mən də bu sürprizi paylaşmaq üçün. Aha. Yəni burada oturan məncə hamımız elə Xosun fanatı olmuşuq. Sadəcə bizim dövrün necə deyim, kütləsi ilə indiki kütlənin fərqi onlardır ki, indiki kütlər daha çox bilir rəpi. Yəni ki, bayaq terminlərdən danışdıq. O vaxtlar çətin idi ha, cəmaata aşılamaq, başa salmaq, təqdim etmək yoxsa? Uşaqlar üzr istəyirəm. Yəni bəlkə biraz çox alınır yəni danışmağım, amma yol böyüyündü. Ümumiyyətlə internet çox böyük dəyişikliyə gətirib. Yəni ümumiyyətlə həyata tək rəpə yox, tək musiqiyə yox və mənə gəlir ki, internet sözü ilə bu söhbəti bağlamaq olar. Bəli. Şeiri siz nə deyə bilərsiniz? Söhbət artıq bağlandı da. Vəssalam. Aqsaqqal dedisə vəssalam. Tam razıyam. Ümumiyyətlə, rap Azərbaycan xalqına, bizim cəmiyyətə nə verə bilər? Elə sizdən başlayaq. Rap Azərbaycan xalqına nə verə bilər? Bunu rap olaraq, rap deyib qısıtlamayaq da. Ümumiyyətlə, hip-hop mədəniyyəti Azərbaycan xalqına nə verə bilər? Yaxşı, o cürə olsun. Hip-hop mədəniyyətində daxilində idmanı var, daxilində rəssamlığı var, daxilində rəqsi var. Daxilində bəstəkarlığı var. İncəsənətin hər bir qolu hip-hopda
daha geniş şaxəli, daha azad formada var. Bəli. Durun onda göstərin, onların hamısını biz görək. Onlar? Onlar. Çox sağ ol. Ümumiyyətlə, hamıya bu sual verəcəm. Bir-bir qısa olaraq cavab verərdiniz, dostlar. Sizə dəstək evdəkilərdir, yoxsa yaxın dostlardır? Məncə, evdəkilərin çoxu istəməz ki... Ümumən, tək rəpin problemi deyil ki, incisənətlə məşğul olan bütün insanların Azərbaycanda o problemi var. Evdəkilər dəstək idi sizə? Təbii ki. Bəli, bəli, bəli. İlk gündən əvvət anam. Bunu qovalayıb. Doğrudan, sizin? Eynəm. Əvvəllər, belə deyək də, bu yeni musiqidə Azərbaycana da təzə gəlirdi, belə deyək, tərz olaraq düzgün qəbul eləmirdilər. Nəticələr və uğurlardan sonra, çünki hər bir valideyn övladının nəticəli şəkildə nəsə bir işlə məşğul olduğunu görəndə, təbii ki, əgər orada bir problem yaşamırsa, onu dəstəkləyir. Çox fərqlidir. Yəni, uşaqlarda belə, yəni ki, yenə də deyirəm də, böyük-böyük demək çıxmasın, doğrudan da bir az yaş fərqi var deyən, onlarda artıq sağ, sol, hara baxırdın, hip-hop, kliplər, o, bu, konsertlər, yəni ümumiyyətcə, qiyim tərzi, yəni rahat alışdılar ona. Bizdən gələn sonraki nəsil üzv istəyəm, daha rahatdır. Yəni bizim də... Yəni, mən onu demək istəyirəm. Bizim vaxtda belə deyirik, Sovet təzə dağılmışdı. Yəni, yenə də deyirəm, güppa-güpp, ona şalvardı giyimlisə. Torbadır, nə bilim, paraşutdur, uzatdır. Evdə ona saçdı qıxdırmızam, burada yoxdur, burada var. Nanet, Poliboks, nə bilim nə, Carmen, Bagdan Çitamir. Sonra böyüyəndə deyirsən ki, mənim kumirlərimə bax, kül mənim başıma, Bagdan Çitamir. Boşum, nə isə, biraz mübahisə olurdu evdəkilərlə. Amma görəndə ki, bu ciddi bununla məşğuluq və burada nə tərdiyərlər, çıxdı buz üstə qoçaq, giydi papina başmaqdadır, ağza gələni yazmırıq. Yəni, doğrudan da mənalı nəsə alınır. Ona görə mənə gəlir ki, valideynin ümumiyyətcə,
istemeye istemeye böyle yine de uşağına dəstək olur çünkü o uşağıdır. Ümumiyyətlə, aha buyurun, yani, buyurun. Rap'i bir musiqi kimi kimsə indiyənə qədər ciddi qəbul eləmirsə, yani rap'in təməli sampling cazdan gəlib. Yani caz da yani onun tərəfə sənət bəlkə yoxdur ki, belə. Yani, bir sənətdir. Yani, istəmir, cazın təməli olan bir sənətdir. Yani biləsiz. Dostlar, ağlınıza gələr nə baxsa rap trendə düşə. Kəmşinin içində lərdi. Çıxandan kidədir də. Biz də. Doğrudan mən də ilk dəfə görəndə təəccübləndim. Nəticələrin dəyişəcəyini artıq belə deyək, biz kahin deyildik, amma dinləyicilərin, izləyicilərin reaksiyalarını əsasən düşünürdük ki, artıq bütün sənətçilər işli, bir-birinə dəstək olub bir yerə gətirsə, trendlərin biz olacağımızı düşünürdük. Bizdən gedirsə söhbət, bizdə həmişə rapi sevdirənlər olub, o heç. Ümumiyyətcə də 2017-dən. Bunu hər yerdə fərqlə deyirəm, mən rap dünyanın bir nömrəli dinlənilən janrıdır. Amma bizdə yox da. Bizdə, yəni biz varıq. Mən də onu deyirəm. Ümumiyyətlə, trendlə ayaqlaşmaq lazımdırmı? Trendlə ayaqlaşmaq. Baxır trendə də. Məncə lazımdır, çünki artıq dövr dəyişib. Artıq get-gedə də dəyişir. Sosial bir dövrdür, onlayn bir dövrdür. Artıq hər bir şey səni harasa dəvət edəndə, hər hansı bir sponsor səni dəstəkləyəndə belə rəqəmlər çox vacib olur, trendlər çox vacib olur. Trendlər də izləyicidən, dinləyicidən, o kütlədən asılıdır. Onlar da özləri seçirlər trendi. Məsələn, sponsorsuz gəlib çıxır da bu sənətə. Görürsünüz, fərq elə bundadır ki, məsəl üçün indiki nəsil, yeni nəsil trendlə ayaqlaşmaq istəyir. Amma kör-körənə trend nə oldu, dəb nə oldu, mən onunla ayaqlaşım, hamı gedir, mən də gedim, elə ola bilməz. Yəni, mən öz payıma deyirəm. Bir də söhbət. Bunu düşünmək lazımdır, bu sənə xoşuma gəlir, gəlmir, yəni, nə tərsə buna bir reaksiya vermək lazımdır. Bəli, yəni, trend, trendlərə baxsa, elə trendlər var ki. Rap trend olmalıdır, yoxsa yox? Rap trend idi həmişə. Rap, rəhmətli Hüseyin Dəryanın dilində brend idi, amma baxmayaraq ki, brend paltara trend olur, ümumiyyətcən. Amma brend də olar, trend də olar, nə istəyirsiniz olar? Lijli brend olar. Məsələ, əgər YouTube-un trendindən gedirsə, sırf söhbət trendindən gedirsə, o heç. Amma ümumiyyə olaraq, sırf trenddən söhbət gedirsə, trendi Xose Azərbaycanda rapi trend eləmişdi. Yəni, konsertə yığılan adama mən, belə deyim də, şahidliyi gətirirəm özüm ki, konsertlərə yığılan kütlə, bəlkə də indiki YouTube-da izləyən və yaxud komment atan kütlədən daha aktiv, daha çoxdur. Çünki indi konsertlərə, bir də indi solo konsertlərə o qədər adam yığılmır. Solo konsertlərə o qədər adam yığılmır. İstər rapper olsun, istər digər sənətdə olsun. O rapperlərə yığılır, daha çox müziklərə baxar. Ümumiyyəcə, rap, musiqi, rəssamlıq, ümumiyyəcə də incə sənət. Yəni, bunu götürsək, nə sual versək, hansı tərəfdən nəsə maraqlansaq, yenə də gəlib internetə çıxacaq. İnternet çox böyük bir amildir, faktordur. Ona görə yazsam, indi internet artıq kütlə özü seçir. Yəni artıq dəbi gətirən kütlənin özüdür. Yəni internet nadir mənim albomlarımın bir neçəsini eləyib də. İndi burada oturub üzünə demək olmasın. Beatmaker yəni ki nömrə bir sayılır hal-hazırda. Cavadek orkestr yəni. Bəli, rəsmi nok. Hə. Amma məsəl üçün bax albom buraxsaq onu əvvəlki kimi bir albomu haradasa 13 dollara, 15 dollara sata bilərik mi? Əgər biz bu plagiat və yaxud da pirat filan qarşını ala bilsək, təbii ki, sata bilər. Niyə satmayalım? Söhbətimiz maraqlıdır. Elə bu yerdə istəyirəm, yenə də bir rəpə yer verək. Buyursun. Əsli xan. Gəzirəm cibimə çip qoyb Daha o deyil bu pullar biz kul görənən qullar Alabı desənə bum, eh, zamanı bilən qum De, hər dənəsini tullar o kul görənən qullar Həqiqiyyən fəqsiz, həqiqətən keysiz Ayırır bizi bunlar siz kul görənən qullar Mike'dayım yenə boss-boss elə mənə görə budur kosmos Siz tükənirsiz petrol kimi Tesla'yım deyil Rolls-Royce Mən gələcəyinizə karifey, rəssama mənə dəli deyin Hər əsərin bir cənnət kimi qulağına de ki balide Ey o, necə də qəribədir biz danışırıq tam qəribə deyil Başa düşmür heç kəs məni hamı deyil bu dəli nədir Boş ver geçsin, qoş xoş şey geçsin Qoy oynasın bunlar, bu kul görünən qullar Kul görünən qullar, kul görünən qullar Kul görünən qullar, siz kul görünən qullar Kul görünən qullar, kul görünən qullar Kul görünən qullar, siz kul görünən qullar Ritim 6-8, femim artır səhsizdir Qalxın səhsiz, axı siz xalqın səhsiz gülürəm A kişi də gərək uğum söz söhbətlər uğrum Var pax
ağıllarım mındar o kul görünen kullar. Boy bu defa mən olum öynən ama belə olmaram örnək. Mənə baxmaqla yetməz məni lazımdı ki görmək. Belə baxdıqca da görəm, görəm ki siz öllər. O kommentdəki döllər sizi gözləyirəm çöldə. Yox kolda bağlı sadım belə az çox var matım. Ama fake sizin dollar siz kul görünen kullar. Real yox siz saxta meskop maska. Filmde mənfi rollardı bu kul görünen kullar. Kim tok kim ağac gəlib düzlər siz ağacı gəlib. Meymunlal korkar siz kul görünen kullar. Kul görünen kullar, kul görünen kullar. Kul görünen kullar siz kul görünen kullar. Kul görünen kullar, kul görünen kullar. Kul görünen kullar siz kul görünen kullar. Uşaqlar, bu sizin peşənizdir, yoxsa elə belə həvəs göstərirsiniz? Peşədir, həyatımız peşəmiz. Məndən başqa, aşka məndən başqa. Niyə səndən başqa? Çünki mən buna öz məşğuliyyətim kimi baxıram. Yəni, sırf... Öldürdürə rəisin həvəsini. Necə deyim? O belə bir söz var, həvəsimi öldürmək üçün. Yox, yox. Sadəcə olaraq bu mənim məşğuliyyətimdir, içərdən gələn məşğuliyyətimdir. Yəni, mən buna iş kimi baxmıram. Yəni, pul oldu olmadı mən bunu yazıram. İlhamım varsa yazıram. Bəli. Yəni, bu ay nəsə bıraxmalıyam deyən yazmıram. Mən inanam, yəni, sən pula görə başlamamışdın. Bəli, bəli, bəli. Sonradan bu uvliçeniyə məşğuliyyət pul gətirməyə başladı. Niyə də yox, yəni belə. Amma sırf peşə kimi... Amma dörd nəfərin dördə dedi peşəmizdir. İndi onlarda indi elədir, yəni bizim vaxta biraz, mən başlayanda da ümumiyyətcən heç vaxt fikirləşmirdim ki, mən müğənni olacağım, yəni nə bilim. Bizdə Azərbaycanda ən yaşlı rapper neçə yaş qədər var? Məsələn, Allah rəhmət eləsin, Anar sağ olsaydı, olardı bir 45 yaş olardı. Ramimem var, Elşatdan da böyüdü, niyə var bilmirik, nə var? Soram kim var? Söz atırsan, qardaş. Yox, öz demişəm. Ümumiyyətlə, rapdə, rap ümumiyyətlə tənqidi, tərifi yoxsa nəyi sevir? Yəni, ona daha da yaraşar rapə. Nə yaxşı alınırsa onu sevir. Yerinə nə düşür? Hansı yaxşı alınırsa onu sevir? Rapi həmişə özünü qaldıran, nə deyirlər ona, bir-birinə bif deyirik də biz. Bir rapinin başqa bir rapinlə konflikti varsa, bu sənətdə bif deyilir ona. Bif qaldırıb. Bizdə Elşad Xosa Hüseyin dər ya. Atmacalar bilir. Atmaca disdir. Terminlərdə getməyək. Qarşı-qarşıya durur da. Elə kəllə-kəlləyə deyək. Belə deyək. Baxın, yəni ümumiyyətcən... Mikrofona danış, mikrofona. Ümumiyyətcən rapdən istifadə ediblər. İstər qaralar, istər biz, istər... Meyxanadan necə istifadə ediblər? Yəni şifahi söz sənəti də. Yəni... Deyişmək. Yəni burada ancaq müəyyən hamının bilib, amma deyə bilməyən problemlər haqqında aşkar danışıq, aşkar bu mövzunu aşkara çıxartmaq. Yəni, maraqlı nəsə sancmalar, maraqlı yanaşma ancaq orada görmək olardı. Düzdür, rapin çox vaxt şeiriyyatla qatırlar, dəxli yoxdur bir-birinə. Sos sənətidir də bunun anlamısı. Biz daha xaricə baxaraq, daha, nə deyirlər ona, atvestrinə də mi? Məsuliyyətdir. Daha məsuliyyət düşür bizim üstümüzə. Çünki bizdə söz sənəti həmişə olub. Yəni ki, mən... Boxşardır, meyxalan. Amerikadakı kimi... Bizdə daha asandı onda belə deyə. Çətindir. Mən zəncirimdən oxuya bilmərəm. Bu bədahətənli biraz... Bədahətən var da. Var, amma rəftə biraz bədahətən... Yəni, meyxanaya sözünə çox çatmır. Çatmır, ha? Çatmır, çatmayacaq da. Bir də dilin quruluşundan çox şey aslında. Azərbaycan dilinin quruluşu... Qəzəlvari mətinlər yazılmalıdır. Meyxanada qəzəlvari mətinlər üstə daha rahat deyişmək olur. Hal-hazırda ki, dəbilikdə olan musiqiyə bizim dil çox yaxşıdır. Hal-hazırdaya görə yaxşıdır. Problemimiz budur. Onu da bugünə gətirmişik. Mən bir şey də əlavə edeyim ki, bizdəki Azərbaycandakı rapperlərə daha çox məsuliyyət niyə düşür? Məsəl üçün, bizim götürsək, 5-ci sinifdə, 3-cü sinifdə oxuyanda, oxumayan bir şagird belə, onun sinif yoldaşı çıxıb Nizami Gəncəvinin hansısa bir şeirini deyəndə, şuur altıda olaraq mürəkkəb bir şeiriyyata qulağı öyrəşir. Və o, belə bir kütlə, belə bir insanların qarşısına Amerikadakı kimi, məsəl üçün, rahat bir ikiliklə sən çıxıb olaraq sən nəyisə ispatlaya bilməzsən. Ona görə bizdə yazılışa daha çox diqqət eləməliyik, ona görə bizdə məsuliyyət daha çoxdur. Nadir, sizdən bir gözəl ifa. Dişlərim incidəndi, dürdəndi incidəndi. Özün əcəb gözəlsən, dilin can incidəndi. Dişlərim incidəndi, dürdəndi incidəndi. Özün əcəb gözəlsən, dilin can incidəndi.
işin gəl mənim səhram ol Özün bilirsən ki sənin üçün də vaxtım bol Basalam adamarımı gəl mənim eşkim ol Sənin oğulda bu ürəyə nə qədər keçdi yol Sən bu ömrü sür mənimlə Öz dilinlə çağır gəlim dinlə Qovuşar dənizin sahilinlə Tək səninlə həyatı sevirəm mən İnan ayaqlara axır ki bir qərar Əllərində sakalsın bu yara Səsiz düşdüm dala salmışsan odlara Baş sponsorumuz Metak Plastik Boru Birləşmələrinin üstünlüklərindən biri 100% latundan istehsal olmasıdır. Bu da birləşmələrin paslanmasına imkan vermir. Latun hissəsi xüsusi plastik ayaqlara birləşir və usta montaj etdiyi zaman fırlanmır. Orijinal Metak birləşmələrinin hər birinin üzərində Metak şirkətinin loqosu 100% qeyd olunub və şirkət hər bir məhsuluna 50 ilə dək zəmanət verir. Xüsusi sponsorumuz Angilordu. Bütün virus infeksiyaları boğazdan keçərək orqanizmə daxil olur. Antiseptik təsirə malik olan Angilor spreyini istifadə etməklə bu infeksiyaların vaxtında qarşısını ala bilərsiniz. Dr. Müller farmaloqosu olan Angilor spreyini alın. Angilor spreyi iltihabı və ağrını tez bir zamanda aradan qaldırır. Angilor boğaz ağrısını kökündən kəsər. Digər sponsorumuz Baku Medical Plaza Sonsuzluq Mərkəzidir. Evli çütlüklərin ən böyük arzusu övlad sahibi olmaqdır. Dünyada sonsuzluğa son qoymaqda ən müasir üsullarla, effektli sistem milyonlarca cütlüyün övlad həsrətini sona çatdırır. Baku Medical Plaza Sonsuzluq Mərkəzi Babək və Mərkəz filiyalarında bu müalicələri ən sərfəli qiymətə həyata keçirir. Yüksək keyfiyyət və xidmətin ünvanı olan Saloğlu Mebel həm də çilək və eşl məhsullarını vahid qiymətlə əhaliyə daha yaxın etdi. Saloğlu Mebeldə outlet satışlara start verildi. Belə ki, Saloğlu və çilək mebelə aid istehsalı dayanmış qonaq, yataq, uşaq otağı və yumuşaq mebellərin maya dəyərindən də aşağı qiymətə satışı başladı. İndi siz keyfiyyətli mebeli çox ucuz qiymətə əldə edə bilərsiniz. Mağazalarımıza tələsin. Evrolüksdə möhtəşəm kampaniya elan olunur. Ramazan bayramına özəl Evrolüks, Bergamo, Samsung, LG, Philips kimi məşhur brendlərə 40% dək endirim və hədiyəni özün seç kampaniyası təşkil olunub. Kampaniya zamanı soyuducu, paltar yuyan, qab yuyan, televizor, mikrodalğa və digər məhsullar endirimli qiymətlərlə əldə edib üzərində özünüz istədiyiniz dəyərli hədiyələri seçirsiniz. Sakit Qocayev küçəsində yerləşən Berlin Alman mağazasına təşrif buyurmuşam. Əziz xanımlar, artıq ayrı-ayrı yuyucu vasitələr almayacaqsınız, ikisi bir yerdə, həm rəngli paltarlar üçün, həm də ağ paltarlar üçün. Gocidora yağları İtaliyanın ən məşhur yağlarıdır. Zeytun yağı, üzüm çərdəyinin yağı və qarğıdalı yağlar.
Base beef ət məhsulları. Ənənəvi standartlara uyğun reseptoralar əsasında Base beef MT nişanı ilə yüksək keyfiyyətli kalbasa və müxtəlif növ delikates ət məmulatları, sosiska və sardelkaları istehsal edir. Eviniz təmirdən yeni çıxıbsa ya da interyerdə müəyyən dəyişikliklər etmək istəyirsinizsə, siz mütləq Farfura baş çəkin. Farfur müştərilərinə geniş seçim imkanı təqdim edir. Məkanlarınızın ölçüsünə və dizayna uyğun çılçıraqlar, yemək və çay dəstləri, hər üsluba uyğun dekor əşyaları, yumuşaq oturacaqlar, jurnal masaları və s. əşyaları Farfur Qayridə ən münasib qiymətə əldə edə bilərsiniz. Bu məhsulları onlayn sifariş edə bilərsiniz. Super. İki nəfərdə tatu var. Onun nəsə bir mənası var. Qobalı yazırdılar. İstədiyin insanın adını yazırdın. Hə? Bəli, hər mən iynədən qorxur. İynədən qorxur. Üç nəfərdə var. Səndə də var, Rəşad, tatu? Tatu vurur, Rəşad. Yox. Ümumiyyətlə, rep olmaq üçün gələk papaq, tatu. Xeyr, mənim həyatımda baş vermiş vacib hadisələrdir. Nə hadisə olub, qardaş, baş? Özəl bir şeylərdir, bu mənə məxsus bir şeydir. Belə göstər, görüm nədir. Mən bilirəm təxmini. Addı belə. Belə deyək, bu mənim bürcümdür. Aha. Bu mənim komandamın qurduğu oyundur, məsəl üçün. Bu kəllə-kəllədir, oradakı iştirak. Kim... O da orada ad var, ha? Ad deyil. Nədir o? Hansı ki, Mia Kamikaze show business döyüşü var idi. Sizdə də, qardaş? Şəxsidir. Şəxsidir. Məncə, tatını soruşmaq, bilməyim. Niyə bığın, saqqalın belədir kimi bir şey? Niyə, yəni... Yox, təbii ki, belə... Həyatımızda onun bir parçalarını vurmuşuq burada. Nə tərəf, indi kim nə nəticə çıxarda bilir, bilmirəm. Bizim üçün vacibdir bu. Bax, burada mən adlarınıza baxıram. Hamımıza təxəllüs var, ləqəb var. Aha. Yəni, ona adi olmaz məsələn, adı, məsələn, Zavurdur, Zavur olsun. Yoxsa bu lazımdır hökmən? Kimsə, nə bilim, istəmir. Erşad cool deyil, saxlayıb, xosir. Elə cool deyil, elə, yəni, mən Şəhriyar Ramazanzadəyəm. Mənim adımı çəkilənə qədər konsept bitir də, yəni. Ona görə qısa konkret olmalı. Mən şəhri deyirlər, şəhri seçmişəm. Bu tək bir indi deyil, yəni bu... Bizdən gəlmir, deyil mi? Bizdən qabaq da, yəni... İncəsənət heç olmayanda belə şairlər sizdənimlə, təxəllüslə, yəni... Bəli... Dədəbabadan elə gəlib, biz də davam edirik. Yaxşı, bugünün repində hansı stillər daha çox istifadə olunur? Rapin özündə? Drill, cloud, nə bilim, mumble,
Her şey. Ben klasikayla elegans diye hoşlayıram. Hip-hop'un özünde demeli 24 janrdan artır böyle bir ekstra da. Old school var, new school var. İndi yeni mektep vapşede başka bir deryan. Hemşe değişmesinde. Yani mesela Hoskin vaxtında oxumaq heç belə qəti zidd olub. İndi amma rap daha melodik tərəfə gedir də. Yəni ki, məsələn bölümü dəyişib. Rap yaranıb sözə qüvvətlə sözün üstündə. İndi məsələn rapin ən çox gedən qabaqda janrı mumble rapdir. Hansındakı söz işlədilmir. Yəni bilmirsən qardaş nə deyir. Deyilişin özü bilinmir. Yəni doğrudan. Musiqi bilinmir ha. Yox, bilinmir. Sözün özü elə deyilir ki, o bilinmir o nə söz. Ən vacibi odur ki, musiqi sümüyə düşsün, ritm sümüyə düşsün, bəs salam. Sümüyə düşəndən sonra orada nə oxuyur, o artıq vacibdir. Amma onlar yenə də keçən bir şeydir, üzr istəyirəm. Keçən bir şeydir, yəni ki, müvəqqətidir, dəbdə olan bir şeydir. Adnan Razvut treklərdir, rapin özü, yəni söz sənəti həmişə qalacaq, yəni sənət həmişə qalacaq. Yaxşı dostlar, bugünün repi, ümumiyyətlə, dünənin replərindən nə kimi ümumiyyətlə fərqlənir, nə kimi fərqi var? Kimdə? Yaş fərqi var. Bu konservat... Mən old school köhnə məktəb mühəndisi kimi, mənə elə gəlir ki, bədbax vəziyyətdədir. Rəhmətli Tupak və Biyacı bunu görsəydi. Doğru deyirsən, yoxsa Rəfat Bunlar konservat. Yox, doğrudan deyirəm. Köhnələrdir. Yox, doğrudan elədir. Oradan deyil. Oğullar və... İndi söhbət bizim kimi istedadlı gənclərdən getirdik. Atalar söhbəti. Elələri var ki, yəni doğrudan da baxırsan ki, başa düşmürüz. Vəziyyət gərgindir. İndi daha çox trap dəmdədir. Zamanı ilə çox uyğunlaşmağa çalışırlar. Çox dəyişibdir. Yəni bizim də müəllimlərimizə haradasa... Doğrudan, mənim özümə də çox şey xoş gəlmir, məsələn, rəng. Ümumiyyətcən, hər şey əzəldən başlayır da. Sən bununla niyə məşğul olsan, ulduz olmaq istəyirsən, məqsədin nədir, kiməsə nəsə çatdırmaq istəyirsən, açıq-aşkar nələrisə demək istəyirsən, bir platforma yaradmaq, bir tribuna yaradmaq istəyirsən, yəni sən pul qazanmaq istəyirsən, sən neynəmək istəyirsən, yəni ümumiyyətlə, və söhbət ondan gedir. Hədə məntiqin varmı? Adam o sualı vermək istəyir. Bəli. Biri var, sən Eminem kimi nəsə problemlərdən danışırsan. Elə sualı vermək istəyirəm, onda o dörd deyəsən, nə yox. Neynəmək istəyirsiniz siz? Mən neynəmək istəyirəm. Mən rahat həyat yaşamaq istəyirəm, hamı kimi. Öz musiqimlə məşğul olmaq istəyirəm. Yox, yox, rəplə nəyə görə? Məsələn, çatdırmaq istəyirsən, dinləyəcəm. Xoşun gəlir. Mən, belə deyim də, mənim özümün şəxsən musiqi zövqüm çətindir deyə, mən çox mahnılara qulaq asıram. Özümə qulaq asmaq üçün oxuyuram. Bir dəqiqə var səni qədər. Gedirik. Bəs sən? Nəyi xoşlayıram rəpdə və yaxud mən nə çatdırmaq istəyirəm? Neynəmək istəyirsən? Sənət eləməyə çalışıram həmişə. Sənət? Rəpin özünü sənət kimi görsətmək. Yəni ki, popa qaçmamaq. Ümumi baxanda demək istəyir ki, Namik Qaraçıxurlu mahnı oxumasın, meyxanada qalsın. Namik Qaraçıxurlu atlasaları var. Namik Qaraçıxurlu Azərbaycan meyxanası Kanye West-idir. Nadir, siz bəs? Mən daha çox sözün düzü musiqi adından danışsam daha düzgün olar. Nəinki söz sənətindən, bəli. Mən musiqidə dinləyənlər bilir ki, çox vaxtda Azərbaycan klasik musiqisini istifadə edirəm. Zurnanın Azərbaycanda rəsmi distribütörünün... Bayaq, mən elə sizdə hiss elədim, biraz millilik var. Bəli, məndə həməşə mahnılarda şərq musiqisinə, sırf məhz Azərbaycan musiqi, yəni məsəl üçün Erci ilə fəhlədiyimiz bir layihə var, mədrəsə. Qamlardır, cazlar, Vacib Mustafazadəyədir, müraciət eləmişik. Yəni, mən məsəl üçün öz sənətimlə göstərmək istəyirəm ki, rap nə qədər mükəmməl bir sənətdir, yəni ki, pop nə qədər mükəmməl bir mədəniyyətdir, istənilən musiqi janrına, istənilən bir zövqə, siyasətə mi, iqtisadiyyətə mi? Söz və qüvvət, müəllim bəyək, biraz narahatçılıq elədir, amma hal-hazırda ad çəkəcəm yenə, Kendrick Lamar deyilən bir rapper var, o Prizdin adı yadımdan çıxıb, üzrlü sahib müəllim. Elə bir ədəbiyyatın Oscarı deyirdi, ona Pulitzer Square Premier-dir, yadı inanan çox. Ədəbiyyatın Oscarını rapper götürüb 2017-ci ildə. Rapperin sözü Oxford tərəfindən söz götürüb. Stan sözü var, Eminem çıxardıb, hansı ki... Ümumiyyətlə, rapi bəlkə də qıraqdan baxan kritik, yəni də bu kritiklər deyə bilər ki, nizasılucunla, yəni... Nətər deyim sizə də, qazanılmayanda, yəni göydən düşən bir uğurdur bunlar üçün. Platinum disklər, nə bilmək, yəni milyonlarla qazanc, yəni o boyda, yəni onların konsertlərində dəlixana olur da, yəni hamı da gedir rahatca pulundan keçir ki, yəni ki, belə bir əylənsin, yəni bu mədəniyyət onlarda illərlə qurulub, o heç vaxt girib, ya fleşka atıb, ya nə bilim, oradan girib, buradan girib, yəni yükləmək, oradan götürüb, o gedib pulunu verəcək,
original disk alacaq, keyfiyyətli musiqi qulaq asacaq. Yəni bu mədəniyyət qurulur. Cavab vermədin sualıma. Növbə böyükləri görür. Buyur, buyur. Mən demək istədiyimi deyirəm. Demək istədiyim şey nədir? Yəni nə demək istəyirəm? Mən nə demək istəyirəm? Hansısa gördüyüm belə deyək, neqativ vəziyyətlərə etirazımı bildirirəm. Düzgün mədəni, nitq mədəniyyəti çərçivələri daxilində öz etikama, özümə hörmət etdiyim qaydada etirazımı bildirmək istəyirəm. Eləyirəm. Hərdən uğurlu olur, hərdən uğursuz olur. Mən özümə görə həmişə çalışmışam. Həyatda gördüyüm şeylərdən oxuyum. Başıma gələn, mən sevməmişəmsə, mən sevgidən necə oxuya bilərəm? Gördüyünüzü təbii ki. Bəli. Sözsüz ki, rejissorluğa daha yaxın. Sözsüz ki, maraqlana bilərəm, soruşa bilərəm ki, sevgi necə olur, nətər olur? Onu qəşəng formada təqdim edə bilərəm. Özüm sevməmişəm. Amma sən özün bu yolu keçməmsən, sən nəyisə. Onu da tutarlı almışsın. Yəni, hə də, yəni bunu sən yaşamalısın. Erci, gəl sizdən bir ifa eşidək. Çox sağ ol. Mənlə çox ağır olur fəsadları. Girənlərin bahçə sənləri. Sanki desnota yazadların alatarıma çəkirəm əsəblərim. Sizlər tanıyır səladlarım, sənədə çordunlar qanadlanır və mənə qızı xeytirlər lazım, əvvəlkilər fanaqlarım. Tək gəlməm dəyəğim, tək əmər dostlar yapışıb balardan çəkirlər. Qızlar şəkil çəkir, çəkilmə, söhbət laşır klubdan şəkilinə. Getmir şöhrət dərgi şəkildən, keş çəkinlə, lukvən, gəl, şit pekinlər. Nə dəv, nə dəvdən, nə həbs, nə əfdən, nə şək, nə qərdən, nə düz, nə səhvdən, nə giz, nə bifdən, nə ev, nə rəqdən, gəzər rədifnə, əsas ürəkdən, en qədər bas rəflər, dolu dəftər, yerləri qart bəndlər, beynə gələndə, söhbət yazməyəcə itirəm düz gələmlə. Həyat bərk gedə bilər, amma sür gedək asta. Dönüb rockstar. Xeydirəm sizə sizdən qapaq. Lap belə papanda patsın papaq. 1400 bir düz bir yata. Görən gözlər kör cəllat bir balda. Xayb istəsən pilota. Mənsə düz söz bir mic bir otaq. Ercək təkan verir hər sərsən bitir səsin. Biz xəbər tək çatır hər səmi dəyir. Burda həqiqət sizdə bitir. Bəlkə kilas qoyuruq boş səmədə. Slomagiya çətir altı şeyyəti. Var fayyəti artır maddiyyəti. Ekirdəki nərəpə yox ayyəti. Kuş akapella beatboxan. Andayım sanki viski koksan. Uş sanki hut riskli boxan. Bu ölkədə rap yox, fərq etməz, ec rockstar. Həyat bərk gedə bilər, amma sür gedək asta. Tanınar dostlar, yolda və yasta. Şəhərdən şəhərə yayılsın, qulağına başlar. Gedin onlara deyin ki, geri dönüb rockstar. Əgər ki, ümumiyyətlə, sizə deyirlərmi, qəribə rap deməyiniz var? Sağ olsun. Neçə dəqiqəli idi bu track? 3 dəqiqə. 3 dəqiqə. Nə dedin burada bir dənə bunu bir... Yavaş dinləyirlər ya, sadəcə su olar içimdə. Su, track eləyən bu məqamda gedirək ki, track eləyən nadir deyil. Mənası nədir, sözlər nədir? Bir dənə onu mənə deyin. Hansı bəndin? Elə bütöv 3 dəqiqəni mənə. Bütün mənasız ümumiyyətcə reperin yazmağı çox mənasız bir şeydir. Birinci 4-8-8-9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 -
buradayım. Mən yox, yəni ondan savaydı çox mənası var. Ən əsas yerlərindən biri odur ki, efirdəki düzdür bu gün var efirdəkilərin rəpə aidiyyəti. Bizdən qabaq o yox idi. Yəni ki, adlar da çəkilir orada kimə lazımdır. Dostlar, mən elə bildim ki, Əsilxanla mənim sözüm çəp gələcək, amma ən sakit adamlardan biriymiş. Amma rep deyəndə o Daloğlu deyir. Ümumiyyətlə, Əsilxan çox belə yerini... Əsilxana dəyməyin, dəyməsin. Böyük kiçik bilən adamdır, yəni. Nə demək olmasın, çox tərbəli yerini biz bilən... Biz olmayan yerdə Əsilxana görsən. İndi böyüklər olan yerdən ki, öz növbəmi gözləyirəm. Amma o baxır müraciətdə də, yəni mədəni şəkildə, bəli. Bir sözə etiraf bir söz deyəcəm, ona etiraf edin, boynunuzu alın. Sizə kimsə nəsə deyirmi bunu, rapdə bu sözü
bu problemi? Bayaq qeyd elədiyi, əgər sən onu Yaşad müəllim qeyd elədiyi kimi, əgər yaşamırsansa, o uğurlu alınmır. Onu hiss eləyirsən, məsəl üçün mikrofon arxasına keçib onu zaps eləyəndə sən nəsə bir hisslər keçirmirsənsə, o iş uğurlu alınmır. Nə qədər texniki tərəfdən professional olsa da uğurlu alınmır. Sən nəsə bir şey hiss eləməlisən, ona ruhunu verməlisən. Yenə də məsəl üçün başqa bir ünvandan belə bir şey görsəm, yenə də etirazımı bildirəcəm. Mən belə hiss eləyirəm, belə yaşayıram. Yəni musiqiyə bu cürə yanaşıram. Hərdən elə deyənlərə, ümumiyyətlə, mən də qarışıq. Mənə deyirlər, bu niyə belə o dal oğlu danışır, bunun ağzına vurmaq lazım. Sən də qorxmursan, sənə də belə... Düzdür, mənim məsəl üçün o şov bizneslə bağlı mən təhdidlər filan aldım, nə bilim... Amma yəni ki belə deyim. Bəli. Dostlar, məncə onlar qorxmalıdır. Məsəl üçün sənət baxımından böyüklərdən tutmuş balacalara qədər hamı dəstəklədilər. Düzgün olun, düzdür. Hər kəs hər kəsi sevə bilməz. Hər kəs hər kəsi sevməyə də məcbur deyil. Ancaq hər kəs hər kəsi insan olaraq hörmət etməyə məcburdur. Dostlar, bir sual da verəcəm. Qlobal ümumiyyətlə arenaya çıxmaq üçün nəyə inəmək lazımdır? Bir dənə də mühüm məsələ var idi ki, mən nəyə görə şadam da, yəni el şadam, amma belə şadam ona görə ki, baxın, Gəncədən kimin 90-larda, kimin əvvəlində, kimin ağlına gələrdi ki, Bakıdan savayı hansısa bir rayonda və ya şəhərdə belə... Necə deyərlər, prodvinuti, yəni belə ultramodni, nə bilim? Üzür istəyirəm, Elşad müəllim. Bunu şəxsən mən, Erci, öncələr Rəhman Atəş orada Oldrop belə deyə bir məktəb yarandı, Cikos, Erci, Rəhman Atəş. Sonra həmin o məktəbdə, mən də o məktəbin belə deyək, şagirdə olmuşam. Belə deyək, Erci olsun, mən olum. Bizi yetişdirən həmin o məktəb oldu. Necə deyərlər, ikinci doğma şəhərimiz olan Gəncədən olan uşaqlardır. Qayıtdan da çıxıb. Yəni, tək Gəncədən demirəm, ümumiyyətcən deyirəm. Sadəcə olaraq Gəncədən biraz çox çıxıb, ona görə onu nəzərdə tutdum. Amma digər, yəni, Bakıdan savayı şəhərlərdə, rayonlarda artıq bu da yenə də gəlir çıxır nəyə? İnternetə. Həqiqət Başımıza dolanır şahitsiz Demişəm mən dolanır Bilirəm ki xəyalınız olduğum bu yerlər Mən gəlmişəm ki xəyalında zəbdəliyim var ənə İndi çamadamın dolar qoyub önümə Zombi olmağım üçün bax imzatı bölülə Günüm, günlə, əfsanəyə dönürəm mən qalxıb göyə Göydələndən görürəm O zəngə boyandıb bu göylərimin rəngi Yaşayırıq ümidə biz düzələcək bəlki Danışıram da Danışdıqca tükənir bu səbrim Məni seçib dedilər ki, danış düzü söndü Düzü səndi, danış düzü səndi Lap istəsən mən susun, danış düzü səndi Düzü səndi, danış düzü səndi Lap istəsən mən susun, danış düzü səndi Bu hissimi yazım deyim, bilmənə feyklər lazım deyil Mən çoxdan hazıram amma kütlənin amması hazır deyil İstədim bunu yazım deyim ki, mənə kütlər lazım deyil Mən çoxdan hazıram amma kütlənin amması hazır deyil Düşünmədim necə partadam, amma düşündüm iş görüm parta parta Keçmədim heç vaxt on sıralara mən otururdum ən arxada Tək partada ki hamını görüm vay görürdüm ki biz hamımız ölüb Yolun başında da dəstək olanları gördüm yarı yolda hamı dönüb Xalqın gözü tərəzidi gözlərim güzgü Ayılasız deyə vörsə düzləri düzdüm Gəl otur ağayrı amma danışaq düzgü Yaxşı baxın sizə sizi göstərib üzdüm Buraxmışdım düşməliyi yaxına İstəmədən mən də düşdüm axına Atdığınız daş pilləkən pilləkəndən qalxıram Düşüşdə siz pillə-pillə göydələndən baxıram O zəngə boyandı bu göylərimin rəngi Yaşayırıq ümidə biz düzələcək bəlki Danışıram danışdıqca tükənir bu səbrim Məni seçib dedilər ki danış düzü söndü Düzü səndi, danış düzü səndi Lap istəsən mən susun, danış düzü səndi Düzü səndi, danış düzü səndi Lap istəsən mən susun, danış düzü səndi Qlobal arenaya çıxmaq üçün nələr olmalıdır? Falstart. O formatına uyğun layihələr görmək. Dünya arenasının birinci ilk növbədə ingilis dili, bəli. Bizim dilindən ora çıxıb... Hansınız deyə bilirsiniz? Dünya arenasından? Sağ olun. Siz təkcə
Yani ben de deyə bilərəm, yazıram bu ingilis. Şehri, hə, şehri də söyləyir. Yox, bir mənasız sayılır. Yəni necə deyim sizə? Mən o şeydə həmişə Eurovision olanda deyirdim. Yəni nətər sən deyim, ora çıxıb nətər deyim belə biraz sancmalı da çıxmasın. Yəni ümumiyyətlə heç Eurovision yox. Ümumiyyətlə sən dünyaya, Avropaya ya ümumiyyətlə də yəni qərbə də, yəni zapıda çıxmaq istəyirsənsə, sən onlara tarıvı göstər, sazlığı göstər, kamançalı göstərsən, gedib onlara evropeyski nə göstərə bilərsən yeni heç nə. Yəni ona görə də Timbaland götürür bizim sazı. Çox möhtəşəm nəsə yaradır. Böyüklərin fikrinə hörmətlə yanaşıram ki, ingilis dilində olmaq. Amma mən hardasa gördüyüm şeylər var ki, faktlar. Məsəl üçün Ceza globala çıxanda türk dilində çıxdı. Ceza Tekna ilə oturub gedənmiyib qardaşım. Belə məsələn Ezel arenanı doldurdu. Kim nəsə fit eləyə bilər? O globala çıxmaq anlamı gəlmir. Yəni biz məncə musiqi dilin dili yox. Biz əgər bizə yetərincə dəstək olsa, bizim öz dilimizdə də bunu globala çıxarda bilərik. Yəni mümkün də həqiqətən. Aləmində sən ingilis dilində olara, yəni yeni, yəni 17 yaşında uşaq başlayır rapper olmaq, rapper olur. Yəni 17 uşaq deyəndə ki, 17 yaşında oğlan, yeni yetmə. Mənə məsəl üçün yeni nə deyə bilər həyat haqqında? Yəni yeni nə oxuya bilər? Məni nə ilə təəccübləndirə bilər? Bunun 17 yaşı var, bu elə heç nə. Yəni yaşamayıb, görməyib. Bu sadəcə mən pis baxmıram əslində buna, digər insanın sözlərini oxumağa. Ancaq çalışıb, yəni öz sözünü oxumalısan, bu da müəyyən qanunlardan biridir. Meyxanadakı kimi də, yəni üzr istəyən olar. Bəli, o öz sözlərini yazmır. Yəni nətər rap. Yəni Jay-Z kimi adam öz sözünü yazmırsa, yəni bu kommersiyadır, bu sırf yəni mən buna Children'ı Jay-Z yazıb. Elə bir ifanız var, bu suala da cavab istəyirəm sizdən. Efirlik deyil və yaxud hansısa bir yerdə var, hamınız da var. Ən qədər. Hamınız da. Çox su da məndə yox deyir. Afərin. Ancaq çalışmaq lazımdır ki, sənin ilk işin belə olmasın. Yəni ki, ilk işin daha kommersiya gərək olsun, daha musiqili olsun ki, addımı atıb çıxa biləsən, adını qazana biləsən, sonra artıq nə desən keçəcək yəni. Alla Pugaçova indi nə oxusa da, o Alla Pugaçova da yəni. Birinci cür olmalıdır əvvəlcə, deyirsiniz. Mən elə gəlir ki, hə, çünki kütlə, yəni kütləni ələ almaq üçün. Mən yəni oturub belə necə deyərlər də məzələnirdim, biraz belə şey çıxacaq. Doğrudan da məzələnirdim. Çünki o mahnını bu mahnının üstünə qoydum, bunu bu onun üstünə qoydum. Kompüter proqramını ilk dəfə görmüşdüm. 99-cu il idi. Mən götürdüm nəsə belə slucayna da təsadüfən alındı. Şövkət Ələkbərovan səsi müəyyən bir ritmi üstünə qəşəng oturdu. Və mən ona söz yazdım, oxudum. Yəni mənə elə gəlir ki, çox gözəl alınmışdı. Hə, yəni yaşlı nəsil də bunu qəbul elədi. Artıq yəni istəmirdim ulduz oğlum ya nə oğlum, amma belə alındı da yəni. Bağışlayın da. Da mənə deyir ki, ümidi buraxma. Uğuru qazanır o adam, hansı ki bacarır yıxılıb qalxmağı. Yatanda yuxularıma da girir, özümlə aramda yoxdur ki seni. Bu adam öz gücünü yaxşı bilir, düşünmür qorxularını da seni. Bu ömür hamı da bir dənədir, həyatın doğruları dənədir. Davam edim hələ vaxtıma var, hələ dəyişə bilərik zəmanəni. Anamı deyil, balası gələr, dağları dələr. Özlerinde, ne kadar izlerinde.
Təşəkkürlər. Hörmətli tamaşaçılar, verilişimizin bu maraqlı anında biz keçək sponsorlaraqdan məlumata. Təşəkkürlər sponsorlarımıza. Baş sponsorumuz Metak Plastik Boru Birləşmələrinin üstünlüklərindən biri 100% latundan istehsal olmasıdır. Bu da birləşmələrin paslanmasına imkan vermir. Latun hissəsi xüsusi plastik ayaqlara birləşir və usta montaj etdiyi zaman fırlanmır. Orijinal metak birləşmələrinin hər birinin üzərində Metak şirkətinin logosu 100% qeyd olunub və şirkət hər bir məhsuluna 50 ilə dək zəmanət verir. Xüsusi sponsorumuz Angilordur. Bütün virus infeksiyaları boğazdan keçərək orqanizmə daxil olur. Antiseptik təsirə malik olan Angilor spreyini istifadə etməklə bu infeksiyaların vaxtında qarşısını ala bilərsiniz. Dr. Müller farma loqosu olan Angilor spreyini alın. Angilor spreyi iltihabı və ağrını tez bir zamanda aradan qaldırır. Angilor boğaz ağrısını kökündən kəsər. Digər sponsorumuz Baku Medical Plaza Sonsuluq Mərkəzidir. Evli tütlüklərin ən böyük arzusu övlad sahibi olmaqdır. Dünyada sonsuluğa son qoymaqda ən müasir üsullarla, effektli sistem, milyonlarca cütlüyün övlad həsrətini sona çatdırır. Baku Medical Plaza Sonsuluq Mərkəzi Babək və Mərkəz filiyalarında bu müalicələri ən sərfəli qiymətə həyata keçirir. Yüksək keyfiyyət və xidmətin ünvanı olan Saloğlu Mebel həm də çilək və eşl məhsullarını vahid qiymətlə əhaliyə daha yaxın etdi. Saloğlu Mebel'də outlet satışlara start verildi. Belə ki, Saloğlu və çilək mebelə aid istehsalı dayanmış qonaq, yataq, uşaq otağı və yumuşaq mebellərin maya dəyərindən də aşağı qiymətə satışı başladı. İndi siz keyfiyyətli mebeli çox ucuz qiymətə əldə edə bilərsiniz. Mağazalarımıza tələsin. Evrolüksdə möhtəşəm kampaniya elan olunur. Ramazan bayramına özel Evrolüks, Bergamo, Samsung, LG, Philips kimi məşhur brendlərə 40% dək endirim və hədiyəni özün seç kampaniyası təşkil olunub. Kampaniya zamanı soyuducu, paltar yuyan, qab yuyan, televizor, mikrodalğa və digər məhsullar endirimli qiymətlərlə əldə edib üzərində özünüz istədiyiniz dəyərli hədiyələri seçirsiniz. Sakit Qocayev küçəsində yerləşən Berlin Alman mağazasına təşrif buyurmuşam. Almanya'nın ən məşhur brendi olan Douglas firmasının məhsullarını sizlərə təqdim edirik. Bədən spreyləri, əl kremləri, ətirli şamlar, tirlər və s. Əziz xanımlar, başqa yerə getməyə ehtiyac qalmır. Artıq gəlirsiniz Berlinə. Əziz xanımlar, artıq ayrı-ayrı yüz vəsitələr almayacaqsınız. İkisi bir yerdə, həm rəngli paltarlar üçün, həm də ağ paltarlar üçün. Berlin, əsl Alman keyfiyyəti. Best Beef ət məhsulları. Ənənəvi standartlara uyğun reseptoralar əsasında Best Beef MT nişanı ilə yüksək keyfiyyətli kalbasa və müxtəlif növ delikates ət məmulatları, sosiska və sardelkaları istehsal edir. Eviniz təmirdən yeni çıxıbsa, ya da interyerdə müəyyən dəyişikliklər etmək istəyirsinizsə, siz mütləq Farfara baş çəkin. Farfar müştərilərinə geniş seçim imkanı təqdim edir. Məkanlarınızın ölçüsünə və dizayna uyğun çılçıraqlar, yemək və çay dəstləri, hər üsluba uyğun dekor əşyaları, yumuşaq oturacaqlar, jurnal masaları və s. əşyaları Farfar Gallery-də ən münasib qiymətə əldə edə bilərsiniz. Bu məhsulları onlayn sifariş edə bilərsiniz. Səs ver, səs ver, səs ver. Buna bax, buna bax, bax, bax. Səhər tezdən qapımızı bərk döyən kimdir? Kirsin əndir nağını keyniyə. Sözlərimi daxil et beyinə. Adama qiymət vermə geyminə. Hər kəsi tanısan ürəyinə görə. La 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 la. Gəlin, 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 çəkin bizi. La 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 la. Bərk edə bilər, amma sürgədə yaslan. Salam, salam, salam. Salam, bu da bizim, biz birik. Yaradırıq bu sənədi. Salam, bu da bizim, deyirik. Bugün acı həqiqəti. Salam, damarım. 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 Keyfim zor, kızlar bol. İrəli də var, dört yol. Ayağım qazda, avtomazda. Təbii ki, olacaq biraz anasda. Ceylanım, sənsiz bu canım. Söylə çəkər mi bu həsrəti? Hələ səhərə qədər vaxtım bol. Apardı uzaqlara məni gözləri. Gedirəm sənsiz hara? Söylə gönül həmdən mi? Mən səni sevirəm. Bu sözü sənə çoxdan demək istəyirəm. Oh, dəniz qırağında, oh.
Sakit dalgalar navran gece Evden gizlice Geldi gördü düzdü koştuk nasıl gizlice Bana göre ne belen Arkamda ecel önümde mezar Mən kaçıram günahlardan uzak Toxunma mənə mən rahat quram Mən tənhalığı sevən yalqıza Gecələr nə gədər Gözəlmiş gecələr Xatirə adız xatirə Bir bax mənə xatirə Sağ sol maşınım iki təkərdədir Sağ sol maşınım şəhərdə nəzərdədir Sağ sol bizim sürətimiz yerindədir Sağ sol sağ Belədir ki intelligent ol Ya da at ağzıva mentol Allah gəl mənə kent ol Get oxu mentol Ya da kent elemental Koşul bir zəfir sen ol Az qalıb mən qayıdacam Kapıları açacam Ana deyib göz yaşlarını siləcəm Abi yine yerindedir Hamı şov bizi sakla söhbeti dinlemektedir Her ev bebe küçededir Adımız dindedir Böyle sözümüzü reddedir Bugün bizim reddedir Problem yok Yaşamakla sabaha Pul tap pul tap Cidden varsa pul Life is wonderful Esin dinleyici seçmelidir Ahı karada Biz yaradıcılarız ama yaradırız arada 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 İstiqamətin fərqli də Dərki dünya qara dərviş bir Miras qaldı mənə keçmişim Əmrimə sadiqəm Bakıdan ətrafa yayılsın Bakıda yatan rap ayılsın Bakıdan DJ bir də MC Nadir Miçin adı bu səsiniz gəlsin Ya Qarabağ ya ölüm başqa Yol yox artıq yol yox artıq Təşəkkürlər Kim nostaljik Üç dəqiqənin içində 42 dənə mahnıdır. Bütün Azərbaycan rap tarixi buradadır. Demək olar. Elşad. Elşadla Ercinin dostluğu var bilirəm. Yaxın dostluğu. Burada yox, belədir. İki dostluq siz biz Erci ilə. Siz də. Elə hamı. Mən də hamı dost. Bəli, bəli. Yəni burada doğrudan da öz komandamızdır. Başqa bir adamı dəvət etsəydik. Ereleri olabilirdi ki ya. Rapper olmuyor. Biraz da. Rapper olmuyor. Bizamız Erci ile dost. Ereleri olabilirdi ki narazı olabilirdi. Erci'nin sadece bir böyük, ne der diğerler, kızılı var. Böyük bir amili var ki, en vacib sayılan o studiyadır. Biz orada yoruluyoruz diye. Anca studiya görür. Elə bildim deyəcək, kızıl kimi oğlandı. Kızıl kimi oğlanın kızıl kimi studiyası var. Doğma bir məkandı bəli. Yani o məkandan ne kadar. Bugün de değerli dostlar bizim ev. Bizimizdə, bizim ailəmizdə, Xəzərimizin ailəsində qonaq oldunuz. Xoş təəssürat bağışladı bizə. Çox sağ olun. Dəvətiniz üçün səmimiyyət gözəlliyidir. Sizə bizə daha xoş oldu. Görək tamaşaçılarımıza necə xoş olacaq yoxsa yox. Sizin hər bir ifanızı biz YouTube-da yerləşdirəcəyik. Görək o trenddə hansı ifanız Bizim hər bir ifamız YouTube-da artıq var. Yox, yox, indi bu efirdən də. Təbii ki, inşallah. Biz də paylaşıb kömək eləyərik. Hamı bunu olaraq təzə mahnı yəni. Sonda yenə də bir ifa. Mən isə sağ olaşıram, dəyərli dostlar. Görüşmək ümidi ilə. Delonda salamat qalın. 5-də 5 belə olmamışdı. Işıq yanan tərəfə getək yay itürən Kervan geçər bil itürər Dünya durmaz bir dönər bu dönəm dönməliyəm Bir dönəm etsən bir hünər Deyirsən bir gün gələr hə? Amma sayılı günlər hə? Bir gün fortuna gülər hə? Sən torpaq üçün gübrən hə? Arzular aslı tavandan Ömrün keçir oturaraq divanda Əməllərin əks olur simanda Bir də bizə təmizlik gəlir imanla Yarışılmaz zamanla Danışma yalandan andamanla Arxadan atılan daş tutar tapanla Susar bilən car çəkər afamla Hər şeyin öz yeri var Hamıda biri yox biri var Göydən baxan biri var Dünya nağıl biri yox biri var Hər şeyin öz yeri var Hamıda biri yox biri var Köydən baxan biri var Dünya nağıl biri yox biri var Hər şeyin öz yeri var Hamıda biri yox biri var Köydən baxan biri var
zaman beli var. Dünyada hep biri yok biri var. Her şeyin öz yeri var. Hamıda biri yok biri var. Köyden bakan biri var. Dünyada hep biri yok biri var. Ömür sürür kaçarak. Benim ruhum bedenimden tez koçalar. Şeytanı kov kapıdan girer paçadan. İnsan zeherler özünü nece parçalar. Nece gözü nece karnı aç adam. Nece reis nece harç atap. Pula göre geçen vatan ana parçadan. Hakikat acıdan ötecek karşıda. Meylini marihte lük şerayete. Değirik adetten balıyık adete. Gedirik kıyamette nüveli saadette. Fahfar afette yok ibadette. Bu millete rap aziz değil targeder. Bu senet rütbetsiz ama halal terk eder. Bu iş en pis verdiş çetir tergide. Benim emelimi tutar terk tanrı dengide. Her şeyin öz yeri var. Hamıda biri yok biri var. Köyden bakan biri var. Dünyanın ağıl biri yok biri var. Her şeyin öz yeri var. Hamıda biri yok biri var. Köyden bakan biri var. Dünyanın ağıl biri yok biri var. Her şeyin öz yeri var. Hamıda biri yok biri var. Köyden bakan biri var. Dünyanın ağıl biri yok biri var. Her şeyin öz yeri var. Hamıda biri yok biri var. Köyden bakan biri var. Dünyanın ağıl biri yok biri var. Biri var. Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.